Paytaxtın Xətai rayonu Məhəmməd Hadi küçəsində yaşayış binasında yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə qurumun Dövlət Yanğından Mühafizə Xidməti və Bakı Regional Mərkəzinin qüvvələri çağırış üzrə cəlb olunub. Yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində binanın pilləkən qəfəsində baş verən yanğın mənzillərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın nəticəsində 9 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsinin pilləkən qəfəsində 10 kvadrat metr sahədə taxta tullantıları və 8 paqometr elektrik kabeli yanıb. Yüksək temperaturdan 2-ci və 3-cü mərtəbələrin pilləkən qəfəsi deformasiya edilib. Mənzillər yanğından mühafizə olunub.